Dostlar salam. Yani hayat kimi ekran açıldı. Sərxan Hacıyev. Mən Kapital Bank'da işləyirəm. Proses sahibiyəm. Agile coachlar komandamız var. Onların lideriyəm. Qafqaz Universitetini bitirmişəm. İki ixtisas, belə deyə daha doğrusu, bakalavr bank işi üzrə və magistraturanı mühendisliği üzrə 6 il IT sayesinde işlemişim, IT analitik olarak. Daha sonra isə Agile Coach olarak işledim ve Kapital Bank'da Agile Transformasiya eləmişik. Yəqin ki, Agile sözünü eşitmişsiniz. Bu şəkli IT sayesinde işleyenler yaxşı bilir. Adətən biz müştərilərin nə istədiyini öyrənirik müştərilərdən, daha sonra nəsə bir məhsul bazara çıxarırıq. Lakin sonda görürük ki, müştərinin əslində istədiyi məhsul tamamilə fərqlidir. Düzdürmü dostlar? Bunu real həyatda da əslində çoxlarımız görmüşük. Məsələn, mən evdə mebel sifariş vermişdim. Mənə tamamilə fərqli bir şey gətirdilər. Mən bir şey demişdim, onlar fərqli bir şey anlamışlar. Nəticədə düzdür, alınıra bildik, amma problemdir ki, müştərilər bir şey istəyir, biz başqa cür anlayırıq və yekunda müştərinin tam da istədiyi bir məhsulu bazara çıxara bilmirik. Bəs bunu şirkətlər, bunu komandalar necə nəticəyə gətirir və hansı forma da bu problemi aradan qaldırırıq? Bunun üçün biz gəl anlayaq ki, Agile nədir? Agile bazarda olan dəyişikliyə çevik cavab verməkdir. Bayaq şəkildə gördüyünüz kimi qeyri-müəyyənliyin öhdəsindən gəlmək üçün bir yanaşmadır. Və bu da Agile Manifesto'dan irəli gəlir. Agile Manifesto'nu 2001-ci ildə 17 nəfər böyük şirkətlərin, development şirkətlərin rəhbərləri, məşhur development sayəsində sözünün adını demiş insanlar bir yerə toplaşıb, oturub düşünüblər. Baxmayaraq ki, onlar fərqli sahələrin adamları, daha doğrusu fərqli şirkətlərin rəhbərləri idi, fərqli yanaşmalara var idi. Onlar müəyyən mənada bir-birindən razılaşıblar ki, əgər Agile tətbiq eləmək istəyiriksə, o zaman əsas 4 dəyərə diqqət eləməliyik. Bu 4 dəyər nədir? İnsanlar və insanlar arasında ünsiyyət, proses və tullardan, yəni alətlərdən daha üstündür. İşləyən hər hansı bir məhsul dokumentasiyadan, sənədləşmədən daha üstündür. Müştərilərlə birbaşa əlaqə danışmaq kontraktda yazılanlardan daha üstündür və dəyişikliyə cavab vermək planlardan və planlamadan daha üstündür. Bu nə deməkdir dostlar və Agile məhsul developmentına nə gətirib? Bunu belə bu formada istəyirəm sizə göstərim. Traditional developmentda planlama necə gedir? Müəyyən bir görüləcək iş var. Yəqin ki, bilməm, hansısa bir layihə planlamışsınız, ya da hər hansı bir şirkətdə işləmişsinizsə, hansısa bir işi planlamışsınız. Adətən nədən başlayır? Hansısa müəyyən bir iş var, hansısa bir skop var, onu planlayırıq. Və ona əsasən də müəyyən olunur ki, bizə nə qədər zaman lazımdır, nə qədər resurs lazımdır, yəni kosta hesablanır və s. Deyəlim ki, bir layihə var, 6 aylıq hesablanıb, 20 nəfərlik də adam resurs lazımdır ki, biz onu tamamlayaq. Və 6 ay ərzində yığılırlar komanda, proyekt şəklində onu icra edirlər və həyata keçirirlər. Lakin Agile deyir ki, bu doğru yol deyil və əgər belə eləsək, biz bazara çevik şəkildə məhsul çıxara bilmərik. Ona görə də bu triangle-ı başa aşağı çevirir və deyir ki, əslində bizim zamanımız yoxdur. Çünki müştəri bizi gözləmir. Kostumuz da stabil tuta bilərik. Əsas məsələ skopu düzgün müəyyənləməkdir. O bayaqçı şəkildə də qeyd elədiyim kimi, önəmli olandır ki, biz müştərinin nə istədiyini bilək və ona uyğun hansı bir məhsul bazara çıxaraq. Bunu necə Agile komandalar necə öhdəsindən gəlirlər? Burada gördüyünüz traditional development-ın məhsul yaradılmasının müəyyən mərhələləri var burada. Neyirik? Biz birinci işi planlayırıq. Daha sonra analiz edirik, dizayn tərəfini hazırlayırıq, daha sonra kodlaşdırırıq. Yəni, developer artıq məhsulu kodlaşdırır, test edirik,
yoxlayırıq, daha sonra da bazara bırakırıq. Və bu çox bir zaman alan bir işdir və çox bir resurs alan bir işdir. Yekunda bayaq göstərdiyi şəkildə o sondakı məsələni bazara çıxarırıq, amma müştəri də deyir ki, əslində mən bunu istəmirdim. Başqa bir şey istəyirdim. Bu nə deməkdir? Bu deməkdir ki, zaman itkisi oldu, kost oldu və müştərinin istədiyini bazara buraxa bilmədik. Nəticə etibarilə fail etmiş oluruq. Lakin əcəl yanaşmada buna biraz fərqli yanaşılır. Yəni, iterativ və inkremental olan yanaşmayla. Əcəl deyir ki, sən məhsulu tam olaraq bazara planlama. Sən onu hissəvi şəkildə planla, icra elə və bazara çıxar. Lazım deyil hər şeyi birdən-birə bazara çıxarasan. Sən kiçik məhsulun bir parçasını bazara bırax, müştəridən birinci soruş gör, müştəri bunu həqiqətən bu formada mı istəyir, ya yox. Ondan sonra davam elə. Nəticədə bizim kostumuz azalır, nəticədə bizim riskimiz azalır və müştərinin həqiqətən də istədiyi məhsulu biz bazara çıxarmış oluruq. Əslində, nəticə etibarilə gəlib çıxırıq müştərinin istəyinə, lakin birincidə biz bilmirik, hələ 6 ay ərzində bilmirik ki, müştəri nə istəyir. Amma burada artıq biz bilirik, müştəridən feedback almışıq, soruşmuşuq və müştərinin tam olaraq istədiyini artıq bazara buraxmış oluruq. Əcəl də bunu necə eləmək olar ki, həqiqətən o hissə dəyərli olsun, həqiqətən müştəridən feedback ala bilək. MVP anlayışı var. Minimum viable product deməkdir, əgər ingilis dilində desək. Biz müştərinin nə istədiyini anlamalıyıq və müştəriyə hansısa bir mükəmməl bir məhsul bazara çıxarmaq istəyirik. Amma bu, təbii ki, bayaq da göstərdiyim kimi, hər zaman mümkün deyil. Ona görə də çıxardırıq bunun ortada bir şeyi. Yəni, çox mükəmməl olmayan və eyni zamanda da müştərinin istəyinə uyğun olan hər hansı bir məhsulu bunu necə edirik? Minimum feature buraxırıq müştəriyə. Minimum avtomatlaşdırma eləyir. Lazım deyil ki, ideal bir avtomatlaşdırılmış bir məhsul olsun. Və dizaynda sadə eləyirik. Mükəmməl bir şey eləməyə çalışmırıq. Nəticədə bilirsiniz ki, nə qədər mükəmməl eləmək istəyirsənsə, zaman kost ikisi çox olur. Lakin buna zaman az gedir, kostu az olur. Önəmli olan nədir? Biz müştərinin istədiyini zamanında anlaya bilirik. Əcəl də ən önəmlisi nədir? Komanda, dostlar. Ən dəyərli resursumuz insanlardır, ən dəyərli resursumuz komandadır. Burada bir şəkildə nümunə var, necə komanda oturub müzakirə edir. Komandanın qarşısında 3 əsas hədəf durur. Düzgün bir məhsulu bazara çıxarmaq, məhsulu düzgün formada bazara çıxarmaq, yəni müştərinin istədiyi kimi, eyni zamanda sürətli şəkildə bazara çıxarmaq. Çünki bunun hər hansı biri yolunda olmayanda ya biz işi ləngidirik, ya müştəri məmnuniyyəti olmur, ya da ki, keyfiyyətli məhsul bazara çıxmır. Bunu da komandalar necə öhdəsindən gəlir? Əcəl komandalar cross-funksional komandalardır. Bu nə deməkdir? Hər bir komanda üzvü həmin o məhsulu bazara çıxaramaq üçün müəyyən bir qabiliyyətə malikdir və bütün bu qabiliyyətlər bircə toplaşaraq bir komandanı formalaşdırır. Bu o deməkdir ki, komandada analitik var, komandada developer var, front-end var, back-end var, mobile developer var, data analitiki var, komandada designerlər var, UX researcherlər var və bunlar hamısı bir yerdə yığılır, bir komanda şəklində müzakirə edir, planlaşdırır işini və bazara çıxarır. Onlar özləri özlərini formalaşdırır, self-organized olur. Belə ki, əgər komandaya güclü işini bilən mütəxəssislər yığdığında və komanda kiçik olduğunda onu idarə etməyə ehtiyac qalmır. Komanda qərar verir nəyi, nə zaman və necə icra eləyəcək. Komandalarda adətən, əcəl komandalarda bir şəxs bir neçə kompetensiyaya malik olur. Yəni, əgər bir nəfər front-end isə, back-enddən də baş çıxır, əgər mobile developer isə, iOS-u yazırsa, Android-ə bilir və s. Və bunu adlandırıq biz generalized specialist. Yəni, birisi sadəcə bir işi yox, bir neçə işi öyrənir və önəmli olan isə odur ki, komanda qarşısında duran hədəfə komanda olaraq çatır, individual olaraq yox. Əcəl də önəmli olan komanda hədəfləridir. Müəyyən işlər görürlər, stakeholder idarə edirlər, maintenance işi görürlər, operational işi görürlər. Kim əgər product developmentda iştirak edibsə, bu terminləri bilir, araşdırma edirlər və s. Və
şirkət və ya hər hansı bir startapdırsa, hər hansı bir balaca bir ideyadırsa, onun yaradıcıları həmin komandalara imkan verməlidir ki, komandalar özünü idarə eləsin, öz işlərini özləri görsün və onlara nəyi necə eləmək lazımdır deməyə ehtiyac qalmasın. Necə olur ki, biz çevikliyi əldə edirik, dostlar? Komandalar kiçik olur. 20 nəfərlik, 30 nəfərlik komanda, bu artıq o deməkdir ki, kommunikasiya daha çətinləşir. Burada görürsünüz ki, xəttlər var, bu kommunikasiyanı göstərir. 9-10 nəfərdə o belə bir kommunikasiya xəritəsi əmələ gəlir. Hətta 14 nəfərdə belə bu artıq o səviyyə gəlir ki, kommunikasiya çox çətinləşir və təbii ki, bu problemləri gətirib çıxarır. Ona görə komanda kiçik olur, bununla da biz çevikliyi əldə edirik və müştəriyə zamanında bazara məhsulu bıraxa bilirik. Agile bir culture-dır, agile bir mədəniyyətdir. Biz komandaları kiçik tutaraq, idarə etmə ehtiyacını azaldırıq. Bu da o deməkdir ki, bürokrasiyanı azaldırıq. Yəni, komanda özü-özünü idarə edir, özü hər şeyə qərar verir, özü də məhsulu bazara çıxarır və hətta gedir müştəri ilə də özü birbaşa danışır, onun istəklərini alır. Beləliklə, biz bürokrasiyanın qarşısını alırıq, amma eyni zamanda komanda düzgün özünü idarə etməlidir ki, biz xaosa doğru o şəkildə belə yıxılmayaq. Dolayısıyla, əcələ yanaşma bizə imkan verir ki, və bu mədəniyyət bizə imkan verir ki, biz o balansı tapaq və müştərinin istədiyi məhsulu zamanında bazara buraxaq. Dostlar, çox yormadım, inanıram ki, sizi. Əgər gələcəkdə hər hansı bir məhsulu bazara çıxaracağınız bir komanda olacaqsa, bu komanda sizə uğurlar və tövsiyə edirəm ki, əcəl dəyərləri də həmin komandalarda yaşadasın. Uğurlarımıza təşəkkürlər. Dostlar, son talkumuz idi. Gəldi sizə bir tərəfə. Bizim A binasında da indi talkumuz davam edir. Əgər ki, maraqlı olsa, orada da keçid edib, orada da baxa bilərsiniz. A blok 209 idi, desənə. 209. Əgər ki, gələsi olmasaz, qoşulduğunuz üçün bizi dinlədiniz. Ümid edirik ki, dəyər qata bildik, nələrsə qata bildik. Doğrudan da bizim heç birimizin bir tədbir, orqanayz təcrübəmiz bəlkə də olmayıb. Bizim üçün doğrudan da bunları eləməyim məqsədi hər hansı bir dəyər qata bilməkdir, inkişafa səbəb ola bilməkdir, müəyyən bir inkişaf eləmiş bir innovativ bir sahədə bu dəyərli spikerlərin bizə qatdıqları ilə bir bilik sahib ola bilməkdir. Bunu eləyə bilmiş isə bizim üçün çox dəyərlidir, çox önəmlidir bizim üçün. Dediyim kimi, yəni çox kiçik bir komandayıq. Amma ki, hər birimizin məqsədi eynidir, bu dəyəri qata bilməkdir. Qoşulduğunuz üçün çox sağ olun, dinlədiyiniz üçün çox sağ olun. Həmçinin bu komandaya da bir alqış sizdən xahiş edəcəm. Sağ olun.